Salam hörmətli tamaşaçılar, Xəbərçağı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Azərxalca Açıq Səhmdar Cəmiyyətinin sabiq sədri Vidadi Muradovun külli miqdarda yeyintiyə yol vermək ittihamı ilə əvvəl həbs, daha sonra isə vəzifədən çıxarılması fonunda Maliyyə Nazirliyi, Auditorlar Palatası və digər orqanların Azərxalçada ötən illərdə apardıqları yoxlamaların nəticələri ciddi suallar doğurur. Bu barədə Yeni Çağa danışan millət vəkili Tahir Kərimlinin sözlərinə görə, belə hallarda adları çəkilən qurumlar məsuliyyətdən kənar qalmamalıdır. Stat. Əlbəttə ki, həmin qurumlar məsuliyyət daşıyırlar. Burada bir neçə variant var. Ola bilər, o qurumlar səhlənkarlıq üzündən yaxşı yoxlamayıblar. Ya yoxlayıb, bu faktları aşkar edib, örtbastır ediblər. Bu da yəqin ki, heç nəyin müqabilində olmamış olmaz. Yəqin burada maddi amil də olub. O baxımdan tək yeyintiyə yol verənlər yox, həm də onu yoxlayıb tədbir görməyənlər vəziyyəti bu yerə gətirənlərin hamısı məsuliyyət daşımalıdır. Yoxsa bunun mənası olmaz ki, gələcəkdə istintaq göstərəcək ki, onun miqdarı nə qədərdir. Bu səhlənkarlıqdır, yoxsa saxtakarlıqdır, rüşvətdir, himayədarlıqdır, dövlət qulluğundan sui-istifadədir, ya nədir? Yəni, bunlar kontekstləşəndən sonra yəqin ki, uyğun tədbirlər görüləcək. Statın sonu. Ermənistanın Moskvadakı səfirliyi qarşısında Başnazir Nikol Paşinyanın istefası tələbi ilə etiraz aksiyası keçirilib. Səfirlik binası qarşısına toplanan ermənilər Nikol Paşinyanın Moskvaya səfərinə qarşı çıxıb. Etirazçılar üzərində xalq bizik və biz sənə qarşıyıq, stop Nikol yazılmış plakatlar qaldırıblar. Səfirlik binası ətrafında polis nəzarəti gücləndirilib. Dünən axşam Türkiyənin paytaxtı Ankarada 4.6 bal gücündə zəlzələ olub. Qəndilli rəsədxanasından bildirilib ki, zəlzələ Kalicik mahalında saat 22.53-də 6.7 km dərinlikdə qeydə alınıb, zəlzələ ətraf vilayətlərdən də hiss edilib. Sosial şəbəkələrin verdiyi imkanlardan öz məkirli xislətinə uyğun istifadə edən, xaricdə oturub ölkəmizə qarşı böhtan və qarayaxma kampaniyası aparanlar fəaliyyətlərini davam etdirirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin anası Nailə Babayevanın əlilliyinin güya əsassız olması barədə həqiqətdən və həm də ləyaqət hissindən uzaq paylaşımlar da bunun davamıdır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıblı bildirib. O qeyd edib ki, Babayeva 25 ildir ağır şəkərli diabet, insulin xəstəsi olmaqla həmçinin ürəyin xroniki işemik xəstəliyindən əziyyət çəkir. Ötən dövrdə dəfələrlə ağır ürək əməliyyatları keçirib, ürəyinə 6 stent qoyulub. Sonradan ürəyində aorta koronar şuntlama əməliyyatı keçirilib. Belə olan halda 2005-ci ildə ona təyin olunan əlilliyin 2016-cı ildə təyin edildiyi və əsassız olması barədə məqsədli dezinformasiya yaymaq ləyaqət hissindən uzaqdır. Davam edirik. Əhali yanacağın bahalaşmasından sonra ərzağın qiymətinin artmasından giləylənir. Əməkdaşlarımızın Bakı sakinləri arasında keçirdikləri sorğunun iştirakçıları hökuməti pandemiya dövründə ümumi bahalaşmanın qarşısını almağa çağırırlar. Sorğunu təqdim edirik. Yanacağı qaldırıblar da qaldırıblar. Çox məsələn bu ərzağın nə bilim başqa bəzi şeylərin qiyməti qalxmasın da. Alma yanı mən nə edim, nədir, nədir? Müqayisə edirsən, deyirəm çatmır da. Çatmır. Olanını deyir da. Yəni ki məsləhət olublar ki, olub ki qaldırıblar. 2010-cu ildə ölkəmizdə ekologiya ili elan olunsa da, ətraf mühitin çirklənməsi ilə bağlı problemlər hələ də öz həllini tapmayıb. Ekoloji problemlərdən biri də Pirşağı gölündə müşahidə olunur. Pirşağı gölünə yaxınlıqdakı kəndlərin və ətrafda olan müəssisələrdən axıdılan çirkab suları ekoloji fəlakətin miqyasını böyüdür. Həmin gölün yaxınlığında Abşeron suvarma kanalı keçir. Pirşağı gölünə böyük həcmdə çirkab suları axıdılması nəticəsində suyun ifrat köpüklənməsi hövzədə təhlükəli kimyəvi maddələrin mövcudluğundan xəbər verir. Qeyd edək ki, gölün yaxınlığında yerləşən ikinci safhoz adlanan təsərrüfatdan da oraya çirkab suları axıdılır. Uzun illərdir davam edən bu prosesin qarşısını almaq üçün isə aidiyyatı qurumlar heç bir tədbir görmürlər. Ərazidəki balıqçıların sözlərinə görə, gölə tökülən çirkab sular oradan birbaşa Pirşağı çimərliyinə axır. Eyni zamanda çirkab suları göldəki su itilərin və balıqların kütləvi şəkildə qırılmasına səbəb olur. Ona görə də artıq göldə balıq tutmaq mümkün deyil. Bununla yanaşı, çirkab sular torpağın
eroziyasına və içməli suyun kimyəvi maddələrin təsirindən çirklənməsinə şərait yaradır. Pirşağı çimərliyinin sahilinə kimi böyük ərazini əhatə edən çirkab suları vətəndaşların sağlamlığını da təhlükə altına salır. Gördüyünüz hal hazır ki, köpük onun işarəsidir ki, bunun tərkibində ciddi miqdarda kimyəvi maddələr, orqanik maddələr mövcuddur. Ümid edirik, bu xəbərdən sonra məsələ ictimailəşəcək və öz həllini tapacaq. Davam edirik. Gizli yazışmalarımız, şəxsi məlumatlarımız təhlükə altındadır. Son günlər yəqin ki, bu cümləni çox tez-tez eşitmisiniz. Multimedia İnformasiya Sistemləri Texnologiyaları Mərkəzinin direktoru, Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz WhatsApp ajitajına reaksiya verib. WhatsApp-la bağlı məsələ çox şişirdilir. Düşünürük ki, ciddi narahatçılıq üçün əsas yoxdur. Osman Gündüz qeyd edib ki, adi istifadəçinin yazışmaları heç kimə lazım deyil. Burada hansısa risklər yoxdur. Sadəcə düşünürəm ki, dövlət qurumlarının, böyük biznes qurumlarının xidməti və əhəmiyyətli məlumatlarının bu resurslar vasitəsilə açıqlanması risklər yarada bilər. Yer gəlmişkən, hazırda Konqresdə Facebook, Google, Apple və s. ilə bağlı hesabat hazırlanıb ola bilər ki, yaxın müddətdə bu resurslar məcburən parçalansın və WhatsApp-ın sahibi ayrısı olsun və ayrı qaydalar olsun. Odur ki, paralel olaraq digər resurslardan da istifadə etmək doğru olardı. Belə, bugünlük isə çatdıracaqlarımız bunlar idi. Sabah yeni saatda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.